Uşaqlar, gəlin sizə söyləyim bir hekayət. Dozanqurdu edirdi yalqızlıqdan şikayət. Soğan qabıqlarından bir çadıra geydi şıq-şıq. Fındıq qabıqlarından çarıq geyindi tıq-tıq. Ətir vurdu başına, bəzək verdi özünə. Qara yaxdı qaşına, sürmə çəkdi gözünə. Naz ilə yavaş-yavaş yola düzəldi bir baş. Çöl çəməni gəzirdi, axtarırdı bir yoldaş. Göy təpənin döşündə oturmuşdu bir çoban. Dedi, a Dozanqurdu, hara gedirsən belə? Dozanqurdu çevirdi qara mıncıq başını. Baxdı, baxdı çobana, oynatdı göz qaşını. Dedi, ay çoban, danışdığın sözü bil. Gör mən kiməm, gözlərini yaxşı sil. Çoban dedi, bağışla, qurban o şirin dilə. Tıq-tıq xanım, de görüm, hara gedirsən belə? Tıq-tıq xanım çevirdi qara mıncıq başını. Baxdı, baxdı çobana, oynatdı göz qaşını. Dedi, ay çoban, ömürlər çox gödəkdir. Bu ellərdə yalqızam, mənə yoldaş gərəkdir. Çoban dedi, ay qaraqaş, bu ellərdə tapılmaz mənim kimi bir yoldaş. Gəl burada qal, dost kimi səni tutaram əziz. Ağzıma bir tikə də, inan, qoymaram sənsiz. Yaxşı. Başa sal məni, sən nə ilə döyərsən, acıqlandırsam səni? Çoban qapdı çomağı, dedi, bununla bax, tıq-tıq xanım qorxudan, oradan tez qaçdı uzaq. Getdi, getdi, bu dəfə tülküyə oldu düçar. Tülkü dedi, Dozanqurdu, dayan bir. Gəlin kimi özünə verib yaraşıq, bəzək. Hara gedirsən belə, durma söylə, ay göyçək. Dozanqurdu çevirdi qara mıncıq başını. Baxdı, baxdı tülkiyə, oynatdı göz qaşını. Dedi, a tülki, gözlərini yaxşı sil. Gör mən kiməm, danışdığın sözü bil. Mənə eldə, obada tıq-tıq xanım deyirlər. Xanım, bağışla, tanımadım. Dilim ağzım qurusun, xanım, bağışla məni. Yaman incitdim səni. Ay, tıq-tıq, şıx-şıx xanım, hara gedirsən belə? Gəl, bu tülkü lələni niyə aran qoyma, söylə. Dozanqurdu çevirdi qara mıncıq başını. Baxdı, baxdı tülkiyə, oynatdı göz qaşını. Dedi, ömürlər çox gödəkdir. Bu yerlərdə yalqızam, mənə yoldaş gərəkdir. Tülki dedi, ay qaraqaş, bu yerlərdə tapılmaz mənim kimin bir yoldaş. Yaxşı. Başa sal məni, sən nə ilə döyərsən, acıqlandırsam səni. Tülki dedi, salaram səni iki dişimə, çiyini yarram, didərim, gedərəm öz işimə. Bu sözdən tıq-tıq xanım, diksinərək, qorxaraq, tez oradan qaçdı uzaq. Tıq-tıq xanım gedirdi arxasına baxmadan. Birdən onun yolunu kəsti bığlı bir sıçan. Qarşısında şöngədi, qulağını dikətdi, şirin-şirin dil açıb ona belə söylədi. Saçı uzun Suray xanım, boyu uzun Buray xanım, bəzək verib qara telə, gözəl xanım, hara belə? Bu söz ona xoş gəldi. Tez açdı yaşmağını, çadrasını yellətdi, oynatdı başmağını. Dedi, Sıçan bəy, bu yerlərdə yalqızam, mənə yoldaş gərəkdir. Sıçan dedi,
Ay qaraqaş, bu yerlərdə tapılmaz mənim kimi bir yoldaş. Yaxşı, başa sal məni, sən nə ilə döyərsən, acıqlandırsam səni? Siçan dedi, yavaşca quyruğumu bükərəm. O incə qaş gözünə qalın sürmə çəkərəm. Bu şərtə razıyam mən. Tez verdilər əl-ələ, yoldan ötüb keçdilər. Sıçanın daxmasında bir ay yiyib içdilər. Bir gün Sıçan bəy dedi, ay tıqdı, şıx-şıx xanım, mənim gözəl yoldaşım, mənim ciyərim, canım, bugün xanın evində toy var, yaxşı noğul var, yağlı fətir qatlama, şəkər çörək noğul var. Sən bayıra çıxma, mən gəlinəcək gözlə. Tıq-tıq razılıq verdi, yola düzəldi Sıçan. Xan evinə çatınca soxuldu bir bucağa. Şəkərdən qatlamadan xart-xart ilə yiyirdi, buğlarını silərək öz-özünə deyirdi. Tıq-tıq xanım yalqızdır, onsuz haramdır yemək. Bu noğuldan şəkərdən ona aparım gərək. Tıq-tıq xanım çuxurda yalqız qalıb darıxdı. Həm də bərk susuzdu, durdu, yuvadan çıxdı. Gəldi bir yol üstünə, baxdı o yan, bu yana, bir çuxurda su görüb, tıq-tıq yanaşdı ona. Əyildi su içməyə, birdən düşdü çuxura, gördü ki, lap boğulur, əl atdı ora, bura. Ay, haray, kömək! Ancaq onun səsini eşitmədi Sıçan bəy. Gördü gedir atlılar, şirin söhbət edirlər. Batıb qızıl gümüşə xan evinə gedirlər. Su içində çuxurda onun halı ağırdı. Birdən uca səslə atlıları çağırdı. Tapır, tupur, atlılar, atları qanatlılar. Xan evinə gedərsiz, Sıçan bəyə deyərsiz. Saçı uzun Suray xanım, boyu uzun Buray xanım, düşübdü su çuxuruna, tez özünü yetir ona. Atlılar hər tərəfə durub diqqət etdilər. Görmədilər bir nəfər, yola düşüb getdilər. Xan evinə çatınca hamı atından indi. Doluşdular otağa, xan məclisi şənləndi. Qonaqlardan birisi çox heyrətli işdir deyə, biz bir yolun kənarından keçərkən, bu sözləri söyləyən bir səs eşitdik birdən. Tapur, tupur, atlılar, atları qanatlılar, xan evinə gedərsiz, Sıçan bəyə deyərsiz, saçı uzun Suray xanam, boyu uzun Buray xanam, düşübdü su çuxuruna, tez özünü yetir ona. Durub hər tərəfə diqqət etdik nə qədər, çox heyrətli bir işdir, görünmədi bir nəfər. Bu sözləri eşitcək, Sıçan qalxdı yerindən. Dedi, tıq-tıq xanıma kömək etməliyəm mən. Atdı şəkər, noğulu, tez düzəldi yoluna. Daxmasına çatınca uzaqdan bir səs gəldi. Bu səs onun qəlbini bir xəncər kimi dəldi. Bildi, tıq-tıq xanımdır, su içində boğulur. Dar gündə öz dostunu köməyinə çağırır. Tez səsinə səs verdi, ona tərəf yürüdü. Kiçik bir gölməçiyə yetişincə nə gördü? Tıq-tıq xanım su içində boğulur, əl qol atır, gah çıxır su üzünə, gah birdən-birə batır. Bunu görcək Sıçanın ağlı başından açdı. Öz həqiqi dostuna belə şirin dil açdı. Əlini mənə bəstərəcik. Yox, mən səndən küstərəcik. Əlini mənə bəstərəcik. Yox, mən səndən küstərəcik.
əlini mənə bəstərəcək. Yox, mən səndən küstərəcək. Küstərəcək, ya, küstərəcək, üstünə bir daş əndərəcək. Daşı vurdu başına, biraz qəmləndi. Yenə toyun oğlu yemək üçün xan evinə yönəldi.